Masallı rayonunda 1977-ci il təvəllüdlü Elcan, Aləm Naqşəsi zəmində yaranan mübahisə zamanı atası Elnura xəsarət yetirib. Elcan, atası Elnur ilə onun spirtli içki qəbul etdiyi üçün evə buraxmaması səbəbindən şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı həmin evin dəmir qapısını sifət nahiyəsinə qəsdən vurub. Hadisəni törədən Elcanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Elcan ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, zərər çəkmiş Elnura məxsus evdə ailə üzvləri ilə birlikdə yaşayır. Mən əvvəllər mebel təmiri ilə məşğul olmuşam. Yaxşı qazanc əldə etmişəm. Lakin bir müddət sonra işləmədiyimdən ispirtli içkiyə meyilli olduğumdan mütəmadi ispirtli içki qəbul etmişəm. Bu səbəbdən ailə üzvlərim ilə aramızda narazılıqlar yaranıb. Sonuncu dəfə hadisə günü günorta saatlarında Masallı şəhəri arasında olan kafedə ispirtli içki araq qəbul etdim. Sonra ispirtli içkinin təsiri altında evə gəldim. Həyətə daxil olmaq istədikdə həyət qapısının bağlı olduğunu gördüm. Bir neçə dəfə yumruqla dəmir qapını döyərək məni evə buraxmamağımı istədim. Lakin içkili olduğumdan özümdə olmamışam. Dəmir qapını yumruğum ilə döyərkən qapını anidən açıldı. Qapının əks tərəfində olan atamın sifətinə dəydi. Lakin həmin vaxt atamın xəsarət aldığını bilməmişəm deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, mübahisə olduğunu görüb və qonşularının evinə gedib. Az keçmiş təcili yardım maşını yaşadığım evə gəldiyini gördüm. Evə getmək istədikdə qonşular məni buraxmadı. Gedəcəyim təqdirdə mübahisə baş verə biləcəyini mənə dedilər. Atamın ürək xəstəsi olduğundan ürək tutmasına görə təcili yardım maşınının evə çağırıldığını düşündüm. Lakin atamın sifət nahiyəsindən xəsarət aldığını bilməmişəm, nə də görməmişəm. Mən dəmir qapını qəsdən atama vurmamışam. İçkili olduğumdan həmin vaxt atamın qapı arxasında olacağını güman etməmişəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Elnurun sözlərinə görə təqsirləndirilən Elcan ispirtli içkiyə meyilli olduğundan mütəmadi ispirtli içki qəbul edir. Elcana ispirtli içki qəbul etməməsindən ötürü bir neçə dəfə xəbərdarlıq etmişəm. Lakin bir nəticəsi olmayıb. Sonuncu dəfə hadisə günü saat 17 radələrində Elcan ispirtli içkinin təsiri altında evə gəldi. Elcana ispirtli içkini qəbul etməsinə görə irad bildirdim. Bu zaman aramızda mübahisə yoldu. Mübahisə zamanı Elcan evdən qovdum. Elcanın evə geri qayıtmamasından ötürü fərdi yaşayış evinin həyətində giriş olan iki taylı lis dəmir qapını bağlayaraq evimə getdim. Təxminən 2 saatdan sonra evdən qapının bərk döyülməsinin səsini eşitdim. Bu səbəbdən qapının yanına getdim. Bu zaman qapını döyən şəxsin Elcan olmasını bildim. Elcana qapını açmayacağımı dedim. Elcan isə mənə qapını açmayacağım təqdirdə qapını mənə vuracağını, belə şeylər məcbur etməməyimi dedi. Elcanın sözünə əhəmiyyət verməyərək biraz da qapıya yaxınlaşdım və Elcana bir daha evə gəlməməsini dedim. Bu zaman Elcan qapını əli ilə qəsdən itələyərək sifətimə vurdu. Həmin vaxt alnım və burnum qanadı deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, baş vermiş hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək oğlu Elcanın ona xəsarət yetirməsi barədə məlumat verib. Orada olan arvadımız istifadəsində olan mobil telefon vasitəsilə 103 xidmətinə zəng etdim. 103 xidmətinin əməkdaşları təcili tibbi yardım avtomaşını ilə yaşadığım ünvana gəldilər. Mənim müalicə və müayinə olunmaq üçün Masallı rayon mərkəzi xəstəxanasına apardılar. Orada mənə tibbi yardım edildi, mən də evə gəldim deyə
zərər çəkmiş ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Masallı rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Elcan 320 saat ictimai işlər cəzasına məhkum edilib.